İsa məbəddən çıxarkən şagirdlərindən biri ona dedi: Müəllim, bax nə gözəl daşlar, nə gözəl binalardır. İsa ona dedi: Bu böyük binaları görürsənmi? Onların daşı daş üstündə qalmayacaq. Hamısı yerlə yeksan olacaq. İsa məbədlə üzbəüz olan Zeytun dağında oturanda, Peter, Yaqub, Yəhya və Andrey ondan ayrılıqda soruşdu: Bizə söylə, bu dediklərin nə vaxt baş verəcək? Bunların hamısı başa çatmaq üzrə olanda hansı əlamətlər olacaq? İsa onlara cavab verməyə başladı: Ehtiyatlı olun, qoy sizi heç kim aldatmasın. Mənim adımla çox adam gəlib, mən oyam deyərək çoxlarını aldadacaq. Müharibələr və müharibə xəbərləri eşidəndə təlaşa düşməyin. Bunlar baş verməlidir, amma bu hələ hər şeyin axırı deyil. Çünki millət millətə, padşahlıq padşahlığa qarşı çıxacaq. Yerbəyer zəlzələlər və aclıq olacaq. Bunlar sanki doğuş ağrılarının başlanğıcıdır. Amma siz ehtiyatlı olun. Adamlar sizi məhkəmələrə çəkəcək. Sinagoglarda döyəcəklər. Onlara şəhadət etmək üçün siz mənə görə valilərin və padşahların qarşısında duracaqsınız. Əvvəlcə bütün millətlərə müjdə vəz olunmalıdır. Sizi aparıb məhkəməyə çəkəndə nə deyəcəyiniz barədə qabaqcadan qayğı çəkməyin. Amma həmin vaxt sizə nə bildirilərsə, onu danışın. Çünki danışan siz yox, müqəddəs ruhdur. Qardaş qardaşı, ata övladını ölümə təslim edəcək. Övladlar ata-anasına qarşı çıxıb, onları edam etdirəcək. Mənim adıma görə hamı sizə nifrət edəcək. Amma axıracan dözən xilas olacaq. Viranəlik gətirən iyrənc şeyin heç olmamalı yerdə qoyulduğunu gördüyünüz zaman, qoy oxuyan bunu anlasın. Yəhudeyada olanlar dağlara qaçsın. Damda olan evindən nə isə götürmək üçün aşağı enib evinə girməsin. Tarlada olan üst paltarını götürmək üçün geri qayıtmasın. Həmin günlər hamilələrin və körpə əmizdirənlərin vay halına. Dua edin ki, bu hadisə qış fəslində baş verməsin. Çünki o günlərdə elə bir əzab-əziyyət olacaq ki, Allahın yaratdığı bu kainatın başlanğıcından indiyə qədər beləsi olmayıb və heç olmayacaq da. Əgər Rəbb o günləri qısaltmasaydı, heç bir insan xilas ola bilməzdi. Amma Rəbb seçilmiş olanların, öz seçdiyi insanların xatirinə o günləri qısaldıb. O zaman əgər kimsə sizə desə ki, bax, Məsih buradadır, yaxud da bax, oradadır, inanmayın. Çünki yalançı məsihlər və yalançı peyğəmbərlər törəyəcək. Onlar əlamətlər və xariqələr göstərəcəklər ki, imkan taparlarsa, seçilmişləri də aldatsınlar. Amma siz ehtiyatlı olun. Bax, mən sizə hər şeyi əvvəlcədən söyləmişəm. Amma o günlərdə, o əzab əziyyətdən sonra günəş tutulacaq, ay nurunu saçmayacaq, ulduzlar göydən töküləcək, səma cisimləri lərziyə gələcək. O zaman onlar, bəşər oğlunun buludlar içində böyük qüdrət və izzətlə gəldiyini görəcək. Onda bəşər oğlu mələklərini göndərəcək və yeryüzünün ucundan göyün ucuna qədər dörd külək istiqamətindən öz seçdiklərini toplayacaq. Əncir ağacından ibrət alın. Onun budağı cücərib yarpaqlananda
Bilirsiniz ki, yay fəsli artıq yaxındır. Eləcə siz də bu şeylərin baş verdiyini görəndə bilin ki, bəşər oğlu yaxındadır, lap qapıdadır. Sizə doğrusunu deyirəm. Bu nəsil ömrünü sona çatdırmazdan əvvəl bütün bunlar baş verəcək. Yer və göy keçib gedəcək, amma mənim sözlərim əsla keçib getməyəcək.